Rubin'de şey... Düz yani ki, bu il Rubin'də mənim üçün o qədər uğurlu alınmadı. Amma milli komanda olaraq yaxşı oyunlarımız oldu. Uğurlu deyə bilərəm alındı. Amma yenə bu il qaldı keçmişdə. Bütün hər şey qaldı keçmişdə. Artıq 2014-cü ilə baxıram. Və məqsədlərim daha yaxşıdır, daha böyükdür. Əlbəttə ki, çalışmaqla inanıram ki, məqsədlərimə çatacağım. Ən əsası odur ki, zədəsiz bir, özümə bir zədəsiz bir il arzu edirəm. Ruslan, sən Qəbələ ilə anlaşdığına bağlı mətbuatda bugün də yəni iddialar da var. Sən burada son nöqtəni qoymalısan. Yox, mən yenə deyirəm. Mən yəni sağ olsun Qəbələ rəhbərliyi bu barədə ki, mən hər şeydən xəbərim var. Amma mən yəni ki, sırf Azərbaycana qayıtmaq barədə düşünmürəm. Azərbaycan variantı həmişə var. Amma mənim məqsədlərim daha böyükdür. Rubində inşallah möhkəmlənmək. Orada da möhkəmlənə bilməsəm, hansısa bir Rusiya klubuna gedib icarəsizcə oynamaq və orada oynayıb yəni sırf özümü sübut eləmək istəyirəm. Yəni legioner olaraq özümü sübut eləmək istəyirəm. Ondan sonra hardasa fikirləşmək olar ki, Azərbaycana qayıtmaq. Nə dərəcədə real başqa kluba icarə verilməyini yəni Rusiya. Əlbəttə bu yanvar hazırlığında inşallah ayın 11-də hazırlığımız başlayır Türkiyədə. Bu hazırlıqda məşq eləyəcəm, özümü yaxşı hiss eləyəndən sonra baş məşqçilə söhbət eləyəcəm bu barədə. Ondan sonra çox şeyə aydınlıq gələ bilər məncə. Yəni icarə əsasında misal olan Uralı Yox, yəni yenədir, mənim əsas məqsədim Rubində qalıb, Rubində oynamaqdır, orada möhkəmlənməkdir. İş içində ola bilər, başqa təkliflər ola bilər, mənim xeyrim üçün nə olsa, əlbəttə o addım atacağım. Azərbaycan futbolunda yəni yeganə futbolçulardan sən ki, legioner əldə etmişsən. Digər futbolçularımıza nə tövsiyə edirsən? Yəni çətindirmi bu legioner əldə etmək? Çətin deyəndə çətin odur ki, Azərbaycan düzdür, yəni ki, bu reallıq budur ki, ölkədən kənarda Azərbaycanın futbolçuları o qədər maraq yoxdur. Yəni Azərbaycanı o qədər futbol ölkəsi kimi tanımırlar deyə heç kim o qədər maraq göstərmir. Bunu mən Rusiyada görürəm. Amma əlbəttə bizim futbolumuzun səviyyəsi qalxdıqca, milli komanda uğurlar qazandıqca, ən əsası ölkə çempionatı qalxdıqca, futbolçularımız legioner həyatı yaşayacaqdan sonra millinin səviyyəsi qalxacaq. Mən bunu hər zaman demişəm. Əlbəttə futbolçu özü istəməlidir ki, legioner həyatı yaşasın. Burada mən də yaxşı belə baxanda yaxşı pul alırdım. Yaxşı da normal idi. Mənim üçün hər şey normal idi. Qalıb Azərbaycanda oynaya bilərdim. Amma mən hər şeyi qoydum bir qırağa. Bilirdim Rubində məni nələr gözləyir. Çətin bir karyera gözləyir. Amma mən qorxmadım, getmişəm. İndi də peşman deyiləm. Özümə də inanıram ki, ən əsası odur ki, zədələnməyim. Məşq eləyəcəm və heç kimdən də qorxmuram rəqabətdə. Oynamağa da ki, çalışacağam, oynayım. Ümumiyyətlə Qəbələ sənə Rubindən daha çox təklif edirəm. Ümumiyyətlə yəni ki, o barədə maddi cəhətiniz adına danışmaq istəmirəm. Yəni ki, bu təklif var idi, mən artıq bu barədə o qədər danışmaq istəmirəm.